Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 20-sində Xankəndi şəhərində Qarabağ Universitetinin və tələbə yataqxanasının təmirdən sonra açılışında iştirak edib. Bu dəqiqələrdə dövlət başçısı Qarabağ Universitetinin müəllim və tələbə heyəti ilə görüşür. Prezident İlham Əliyev sentyabrın 19-da Şuşada Üzeyir Hacıbəylinin ev muzeyinin bərpadan sonra açılışında iştirak edib. Bu, Milli Musiqi Günü ərəfəsində baş verib. Onu da qeyd edək ki, 18 sentyabr Milli Musiqi Günü Üzeyir Hacıbəylinin doğum günü ilə bağlıdır. Heydər Əliyev Fond tərəfindən bərpa olunan muzeydən görüntüləri təqdim edirik.